Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugünləri də Honeygain-lə dostlar pulumuzu çıxardacağıq. Pulu necə çıxartmaq lazımdır onu göstərəcəm sizə. Real şəkildə, yəni buradan həqiqətən də yataraq pul qazanmaq olur dostum. Deməli, ilk öncə videoya baxırsansa bu sistemə dostum heç bir qəpik də yatırmadan sən sadəcə pul qazana bilərsən. Deməli, əgər bu video ikinci hissədir dostum. Əgər baxmamsansa yuxarıda video saxlamışam. Keçid alıb ilk öncə birinci hissəyə baxa bilərsən. Qeydiyyat eləyə bilərsən həmən bu sistemdə necə ki kompüter həm də ki telefon vasitəsilə buradan qazanmaq olur dostlar. Yəni həqiqətən də belədir. Bütün məlumatı mən ilk videoda vermişəm. Bu videomuz bizim sadəcə bu sistemdən pul çıxartmağı sizə göstərməkdir. Və bu sistemə linki mən aşağıda saxlamışam. Hansı ki siz oradan 5 dollar bonus qazanacaqsınız. Linksiz qeydiyyata heç nə vermirlər dostlar. Yəni onu da deyim sizə. Bu bizim səhifəmizdir dostlar. Mən hal-hazırda Honeygain Wallet-dəyəm. Cam taskı hələ ki söndürmüşəm. Nəyə görə söndürmüşəm? Buradan qoşuruq. O ilk videodadır dostlar. Burada aşağıda kommentlərdə yazmayın ki necə qeydiyyat edeyim. Nə? Hamısı var. İlk videoda saxlamışam. Demək, burada məndə 5 dollar hədiyə var idi. Çünki mən də dostumun referalıyam. Onun necə deyirlər? Referal linki ilə keçmişəm. 5 dollar mənə hədiyə gəlib. Bunun üstündə də 3 dollar bir günə məndə artıq yığılıb. Bir gün yarıma deyək. Mən bunu 20 eləyib çıxartmaq istəyirəm ki, bura boş olsun dostlar. Sonra təzədən Jumptask-a gecim. Çünki Jumptask daha çox verir. Çünki Jumptask 50% üstündə qazancınızın 50% dəyərində hələ bonus da verir. Sadəcə mən buradakı 5 dollar burada qalmasın deyə ona görə mən keçirmişəm hələ ki orada işləsin arılar mənim üçün. Demək dostlar, siz referallar gətirə bilərsiniz. Referallarınız da işlədikcə, məsələn siz hər gətirdiyiniz referal 5 dollar sizdən bonus qazanır. Referalsız keçəndə heç nə qazanmır. Və hər referalınız özü üçün orada işləyir, özü üçün pul qazanır. Bundan da şirkət sizə 10 qazancından 10% əlavə gəlir verir sizə. Deməli belə, onun hesabından çıxmır, yəni bunu da səhv anlamayın. Demək belə, burada biz də görürük ki, 20 artıq yığılıb və biz bunu çıxartmaq istəyirik. Çıxartmaq istəyirik, deməli çıxartmaq istəyəndə biz nə edirik? Biz keçirik Jumptask Dashboard, Dashboard-a keçirik. Deməli görürük ki, burada bizdə 21.61 dollar yığılıb, bu haradasa bir həftəyə yığılıb uşaqlar, bir həftəyə yığılmış bir summadır. Sadəcə mən göz əməliyyatı keçirdim deyə bunu sizə göstərə bilmədim. Bu artıq çıxarılma, görürsünüz ki, Jumptask-ı söndürmüşəm mən. Jumptask, mən bunu Jumptask kriptosunda çıxardacam. Mən bunu dollara çevirməyəcəm dostlar. Çünki bu kriptovaluta get-gedə qalxır. Mən niyə də əlavə gəlir əldə eləmiyim. Yəni kriptovaluta qalxdıqca mənim də balansım artır yəni. Demək belə, transfer to wallet, birinci çıxardırıq bura dostlar, pulumuzu çıxardacaq. Burada bu qədər bizdən qaz komissiyası tutacaq. Transfer eləyək, demək, aha, transferimizi nə yazıb burada? You have registered transfer your wallet, aha. Nə dedi görəsən burada bizə? Yəqin ki, transfer olundu yazdı. Bəli, transfer olundu dostlar, görürük ki, pulumuz köçdü bura. İndi biz bunu köçürtməliyik MetaMask hesabımıza. MetaMask hesabımıza görürük ki, hələ ki burada pending yazıb. Pending send all. Hələ ki gözləmədədir dostlar. Pulumuz gəlir. MetaMask hesabımız. MetaMask-a bir dənə girəyə görə bizdə burada Jumptask varmı? Görürük ki, hələ ki heç nə yoxdur dostlar. Bir dəqiqə biz baxaq görək. PancakeSwap-da eləyəcəyik biz bunu. Birbaşa PancakeSwap-a keçid alıram. Burada trade düyməsi var. Trade düyməsini basıram. Bizim necə deyirlər, hesabımız qoşulur həmən bizim MetaMask-ımıza PancakeSwap. Bunlar haqqında hamısı video var. Dostlar, saxlamışam yuxarıda MetaMask-da necə qeydiyyat eləmək lazımdır ora, necə Binance Smart Chain, nə bilim, başqa bir protokollar əlavə eləmək lazımdır. Hamısını göstərmişəm uşaqlar. Bu video barədə deyil. Deməli belə, görürük ki, gəlib maksimum. Biz istəsək bu dəqiqə max eləyə bilərik və dollar kimi çıxarış eləyə bilərik. Swap düyməsini basırıq.
swap düyməsini basırıq və pullarımız köçməlidir bu dəqiqə. Aha, burada yenə də bizdən təsdiq istəyir. Təsdiq patverdit. Aha. Transfer recapted. Tak. İndi biz giririk MetaMask'a. Görürük ki GMPT köçdü bizim hesabımıza. Baxın. GMPT'lər bizim hesabımızda da artıq dostlar. Yəni biz çıxarışımızı elədik. Elədik. Biz indi burada bir dəqiqə dostlar. Bunu PancakeSwap'da çevirə bilərik dollara. Biz hal-hazırda çıxartdıq öz pulumuzu PancakeSwap'a və burada istəsək biz burada maksimum yazırıq və çeviririk bunu dollara. Vəsü. Dollara çevirəndə bir dənə swap basırıq biz burada. Artıq MetaMask'ın içində olan pulumuzu çeviririk dollara. Mən dedim ki sizə dollara çevirməyəcəm dostlar. Biz artıq swap elədik. GMPT tokenlərimiz bayaq pending yazılmışdı orada. İndi pending yazılmayacaq. İndi artıq yazılacaq köçdü elə yazılmalıdır. Yox, hələ də pending yazılıb dostlar. Nəsə yəqin ki gecikmə var sistemdə. Ancaq görürük ki pullarımız hamısı dostlar gəldi bura. GMPT hamısı buradadır. Görürsünüzmü? Yəni açıq aydın göstərirəm sizə. GMP-lərimiz gəlib, mən bunu dollara çevirməyəcəm. Çevirmək istəsəz, heç bir problemi yoxdur. Yenə də qoşursunuz PancakeSwap. Burada götürürsünüz, öz pullarınızı dəyişirsiniz dollara məsələn. Aydın oldu mu uşaqlar? Yəni, götürürsünüz bunu, maksimum edirsiniz. Burada da göstərir ki, nə qədər siz BUSD alacaqsınız. BUSD alacaqsınız, swap edirsiniz və salam, pullar köçür. Əks hesaba, yəni dollar hesabına köçür artıq. Sə uşaqlar, burada da biraz BNB saxlayırsınız. Cüzi miqdarda 1-2 dollarlıq ki, komissiya ödəmək üçün sizin pulunuz olsun. Bu mənim başqa kriptolarımdır. Vəssalam, mən GMPT-ləri saxlayacağım dostlar. Çünki bu kriptovaluta gündən günə qalxır. Mən onu niyə görə indidən satım? Ona görə. Oldu, hamınıza uğurlar. Videonu bəyənməyi, paylaşmağı unutmayın. Dostlar, işləyin, pul qazanın. Necə deyirlər? 1 manat da olsa, 1 dollar da olsa, dostlar, puldu. Hamınıza uğurlar.